Sözcüğün getdi iş. İçində deyil, deyil. Kənardan çəkməlisən, elə mövqə çəkməlisən ki, arada qalmıyorsan. Maşın gəlirdi böyle, bum, bum, şey atın. İnterşum yaxşı çıxdı, bum, bum. Bu qəşə çıxdı. Oba, bəziləri interşum edirdi, bəziləri xidmət edirdi. Hər e. Biraz sus, sıfır. Hər oğlan. Toman, Toman. Yes, yes. Just. O, fərq qəşəyə qardır. Hə, yığışdır, hə. Yığışdırıq qardır. Private mə girirsən, ne biləsən? Yığışdırıq qardır. Miting olsa, gəyib çəksək, müharibə başlayacaq. Ən mürtiyyidir. Tağı, tağı. Bizim müharibəndə xoşuna gəlir, şahlar. Orada heç bir qayda yoxdur, ştatib əsli, əsli. Allah budur, bunu heç xoşuna. Şeydə deyirlər, gizli çəkilişdə deyirlər. Zor, qoyursan. Gəyirsən, biri əsli, kamera əsli. Səyər cüz düşünür. Aa, bu çox... Zoom eləyə bilmir. Kim dizaynı mayırsın? Bağlı yürüsün. Okey.